15 sentyabr Bakının Erməni Bolşevik işğalından azad edilməsi tarixi bayram günü kimi qeyd oluna bilər. Millət vəkilləri bununla bağlı prezident İlham Əliyevə müraciət edib. Deputatlar bu yolla Nuru Paşanın və onun rəhbərlik etdiyi Qafqaz İslam Ordusunun xidmətlərini əbədləşdirmək istəyir. Baş şəhərində inşa edilən ən böyük binə qədər rayon ərazisindən böyük cəmiə Məsciddə Nuru Paşa'nın adının verilməsi, hərbi təqaid verilməsi, hərbi məktəblərdən birinə Nuru Paşa'nın adının verilməsi, Nuru Paşa'nın xatirəsinin əbədləşdirilməsi, təsəvvür eləyin ki, Bakıda Mustafa Süpün adına Komunist Türkiyə Komunistinin adına keç bir Azərbaycanın faydası dəlməyən bir şəxsin adına bir küçə var. Nuru Paşa'nın adına nə küçə, nə məktəb, nə hansısa bir meydan adı yoxdur və bunlar da onu göstərir ki, biz bu məsələni gündəmdə saxlamalıyıq ki, bu böyük şəxsiyyətin, bu Azərbaycan üçün hər şeyini fəda etmiş bu insanın haqqını Azərbaycan xalqı bir qədər şünas xalq kimi mütləq versin. Müraciətdə həmçinin Nuru Paşanın qəhrəmanlığı və Qafqaz İslam ordusunun Azərbaycan da fəaliyyəti ilə bağlı faktların orta və ali təhsil müəssisələrində tədris olunan tarix və ədəbiyyat dərslərinə salınması, əhatəli şəkildə şagird və tələbələrə çatdırılması nəzərdə tutulub. Yeganə Laçınzadə Vüsal Babayev, Yurd Xəbər